İranda karate üzrə beynəlxalq Master Cup turniri keçirilib. Sayca 6-cı dəfə təşkil olunan yarışda milli komandamızın üzvləri də iştirak ediblər. Açıq xarakterli turnirdə Azərbaycan Karatedo Federasiyaları Assosiasiyası Dünya və Avropa Çempionu Arif Məmmədovun rəhbərliyi altında 40-a yaxın idmançı ilə təmsil olunub. Komandamız Tehranda reallaşan yarışda etimadı doğruldub. Bütün rəqiblərini üstələyən Hüseyn Məmmədov, Rəşad Mahmudov, Fidan Rüstəmova, Marat Semixov, Raul Əliyev, Ülvi Həsənov, Amil Abbaslı, Cansu Əhmədzadə, Xədicə Mürsəlova və Elton Əliyev baş mükafata layiq görülüb. Kollektivimiz ümumi medalların sayına görə yalnız meydan sahiblərindən geri qalaraq komanda hesabında ikinci olub. Qeyd edək ki, International Open Karate Master Cup-da 8 ölkənin 1000-ə yaxın karateçi qüvvəsini sınayıb. İdmançılar bütün yaş qruplarında qalibləri müəyyənləşdiriblər. Bununla da 2020-ci ilin birinci yarışına çıxan karateçilərimiz yeni il üçün ilk reytinq xallarını yığıblar.